اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم إني ربي زدني علما وألحقني بالصالحين. اللهم اجعلنا من العلماء العاملين بعلمهم بحق محمد وآل محمد. اللهم صل على محمد وآل محمد. اللهم ارزقني فيه طاعة الخاشعين واشرح فيه صدري بإنابة المخبتين بأمانك يا أمان الخائفين. آمين يا رب العالمين. Allah'ın salamı olsun siz dəyərli əziz qardaşlarımıza və bizi izləyən bütün dəyərli izləyici və tamaşaçılarımıza. Allahımızdan sözün həqiqi mənasında bir daha sonsuz həmdlər və sənalar edək ki, bizi bu mübarək ayın mübarək səhərində və mübarək bir məkanda bir daha yenidən ömürdən möhlət verdi və qarşılaşdırdı. Doğrudan biz bu açılan səhərlərimizin və qarşıladığımız səhərlərimizin şükrünü Rəbbimizə nə qədər qaytarmaq istəsək, yenə də azdır. Ömrümüzün saylı, dəyərli, qiymətli səhərlərindən və günlərindəndir ki,
Allah büsbütün rəhmət, bərəkət, məğfirətlə dolu olan bir mübarək ayın, rəhmət, bərəkət, məğfirətlə dolu olan səhərində, rəhmət, bərəkət, məğfirət dolu olan məkanında bizi qovuşdurmuş. Həqiqətdə insan əqli bunların dərkindən acizdir. Yəni, dərindən əgər düşünmüş olsaq, bu necə Tanrı tərəfindən, bizi yaradan varlıq tərəfindən bizə olunan lütfi kərəmi sayəsində necə bir neymətdir, insan az da olsa fərqinə vara bilər. Bildiyimiz kimi, bugün artıq biz Şahrullah, Allahın ayı adlanan mübarək Ramazan ayının 15-ci günü tən yarısını yaşamaqdayıq. Artıq 15 gün ömürdən getmiş, 15 gün artıq aydan getmiş. 15 gün öncə ayın gəliş sevincini yaşayardıq. Amma bu 15 gündə biz nələri əldə edə bilərdik, etmişik ya əlimizdən vermişik, bir Allahımız, bir özümüz. Amma təsəllimiz budur ki, biz Allahımızın dininə təslim olaraq, onun əmrlərini icra etmək üçün və onun ayinlərini həyata keçirmək üçün Allah evinə yığışaraq dua və hacət edərək Rəbbimizə ibadət etmişik. Bu, bizim təsəllimizdir. Amma həqiqətdə biz bundan da artığını, günümüzü daha çox zikirlə, günümüzü daha çox Quran oxumaqla, günümüzü daha çox Rəbbimizə ibadət etməklə keçirə biləcəyimiz halda səhlənkarlıq və tənbəllik edərək günümüzü ibadəti ilə az, Quran oxuması ilə az zikir edib Rəbbimizə, Tanrımıza ibadət edilməsi ilə az keçirdik. Amma daha da qiymətli, dəyərli keçirmə imkanımız ola-ola könüllü və ixtiyari halda biz o dəyər, qiymət, savabları əlimizdən hələ də verməkdəyik. Allahdan diləyək, növbəti yerdə qalan ayımızın bu 15 gününü bizim üçün daha da dəyərli, daha da qiymətli, daha da mənalı, daha da savab baxımından dolu keçirəcəyimiz günlər qərar versin inşallah. Bildiyimiz kimi, bugün məhz o gündür ki, İslam tarixində unudulmaz və əlamətdar günlərdən biridir. Məhz o gündür ki, Əmir-ül-Müminin əleyhissalamın evində ilk övlad sevincinin yaşanma günüdür. Yəqin ki, əzizlərimiz bilənlər bilir, məhz o gündür ki, Behiş cavanlarının ağası adlanan İmam Həsən əleyhissalamın doğum günüdür. Əlbət, məscidimiz də imamımızın adınadır, İmam Həsən adına olan məsciddir hal-hazırda. Allahımızdan bugün münasibəti ilə bizlərə ömürdən möhlət və vəfa qılaraq bu günü yaşadıq və bu günün sevincini bizlər dərk etməyimiz üçün və imamımızı daha da mərifətlə tanımağımız üçün bu günü bizə bəxş etdiyi üçün Rəbbimizə sonsuz həmdlər, sənalar, şükürlər olsun. Bugün münasibəti ilə səmimi dildən, qəlbdən bütün dünya müsəlmanlarını, əhl-i beyt sevərləri, siz əzizləri, bizi izləyən hər kəsi, xanımlı, kişili, hər bir kəsi başlıca zəmanə imamın hamımızın ruhu, cismi fəda olduğu, qurban olduğumuz ağamız İmam-ı Zəmanı təbrik edirik, Allahdan diləyək, Allah dünyada bu məzlum imamımızın, o tək, tənha qalan imamımızın
dünyada qəbri şərifinin ziyarətini, övbada da onun şifaətin bu cəmə bizlərə nəsib etsin inşallah. Əlbət, günümüzün duasının mənasında qısaca danışır və İmam Həsən əleyhissalamın həyatına qısaca bir baxış edərək bugünümüzün söhbətini bitirib, inşallah sabah cümədir, İmam Həsən əleyhissalamın həyat və yaşayışı və Allah dininin qorunub, saxlanılıb, bugünümüzə gəlib çatması üçün olan əməllərindən və onun öz malı ilə, canı ilə Allahın dini qalsın deyə qurban verərək İslamı yaşatması üçün nələr etmiş, inşallah cümə xütbəsində daha ətraflı və geniş danışarıq. Amma günümüzün duasında Rəbbimizdən iki dua istəyirik. Allahümmə rübni fiyi ta'atəl xaşiyin. Allahım, bu ayda mənə özlərini sənin qarşında kiçildib, muti insanların itaətini nəsib et. Xaşiyin, yəni özünü kiçildərək, özünü aşağı tutaraq və səni yaradan, özünün yaranmış olduğunu dərk edən insanların sənə ibadət etməsini mənə də nəsib et. Amin, ya Rabbəl, aləmin. İkinci cümləsində buyurur, Vəşrəh fihi sadri bi inabətil muhbitin. Ey mənim Allahım, bu ayda sənin qarşında itaətkar və təvazukar olanların tövbələrində olduğu kimi olmağı mənə nəsib et. Yəni, mən də əgər özünü Rəbbinə itaətkar və təvazukar bilmiş olsa və tövbə edərsə, həmin halda peşmançılıq hissi ilə və özünün günah edib, yalnız o günahı onun yaradanının bağışlanması olduğunu və bağışlaya biləcək gücə, qüdrətə Allahın tək sahib olduğunu düşdükdə insan öz Rəbbini daha da gözəl anar və dərk edər və Allahın əzəmətinin o anda insan fərqinə varar. Və sonda buyurur, Bi əmanikə ya əmanil xarifin, sənə and verirəm öz əmanına, sənin pənahına, ey qorxanların son pənahı, son ümidi. Baxın, insan hər nə edirsə, sonda Allahın rəhman sifətinə sığınır. Görürsən, hər bir iş gördükdə Allah ərhəmin rahimindir deyə bağışlayanların ən mehribanı, ən mərhəmətlisidir deyə sonda bir ümid qığılcımı bizim daxilimizdə, qəlbimizdə, iç dünyamızda bizə bir ümid verir. Əgər bu duanın ilk cümləsinə biz nəzər yetirmiş olsaq, Allahım mərzubni fihi ta'atəl xaşi'in. Allahım, mənə bu ayda sənin qarşında özünü kiçik və itaətkarcasına itaət edənlərin itaət etməsini və ibadət etməsini nəsib et. Doğrudan da möminlərin neçə xüsusiyyəti var ki, Allah Quranda sayar? Bir xüsusiyyəti də budur ki, Əlləzinəhum fi salatihim xaşiun. Allaha iman gətirən mömin insanlar o insanlardır ki, onlar öz namazlarında xuşu halında olarlar. Yəni, kənardan, qıraqdan, ətrafdan baxanda çox çarəsiz, zəlil, acizanə bir duruş hal alırlar. Mümkündür ki, kənarda daha da şücaətli, daha da vüqarlı, daha da güclü kimi bir obraz və forma aldığı bir halda, amma namaz əsnasında məhz o Xaliq-i Sübhana, o
tək nura və bizi yaradan varlığa yönəldiyi üçün o özünü çarəsiz hiss edərdi. Məhz Əmirül Müminin əleyhissalamın tarixin və hədislərin bizə bugünümüzə gətirib çıxartdığı məhz o hal idi ki, döyüş meydanında insanlar əsər, amma ibadət mehrabındasa Həzrəti çox xuşu halında və çarəsiz bir halda bir qüdrətlinin, bir güclünün qarşısında dayandığının şahidi olardı. Və insan əgər o xuşu halını dərk etmiş olsa və özündə qoruyub saxlamış olsa, cəmaat içərisində də və Allah yanında da sevilən insanlardan və hörmət bəslənən kəslərdən olar. وَاشْرَحْ ف۪يهِ صَدْرِي بِإِنَابَةِ الْمُخْبِتِينَ Allahım, bu ayda mənə sənin qarşında itaətkar və təvazökar olanların tövbələrində olduğu halı yaşamağı nəsib etkinən, o halı mən də yaşayayım deyə mənə o halı dadızdır və o halı mən də yaşayayım deyə Rəbbimizdən istəyirik. Baxın, insan doğrudan o halda əgər insanın sinəsi açılarsa, Quran-ı Kərimdə məhz elə Həzrəti Musa Peyğəmbərin Allahdan istədiyi kəlmələrdir. Rəbbi şirəhli sadri وَيَسِّرْلِي أَمْرِي وَحْلُ الْعُقْدَةً مِنْ لِسَانِي يَفْقَهُ قَوْلِي Ay mənim Allahım, mənim sinəmi genişləndir. Əgər insanın sinəsi qəlbi sinəsində yerləşdiyi üçün insanın yaşamı sinəsindən asılıdır. Yəni, mümkündür birinin əyəbi kəsilsin, amma yaşasın. Mümkündür birinin qolu kəsilsin, yaşasın. Və digər orqanları olmasın, yaşasın. Amma insanı yaşadan sinə nahiyəsində olan qəlbi ilə bağlıdır deyə və insanın o əzəmət, o hikmət qəlbinə çökər deyə nədən əl-qəlb haramullah deyərək Peyğəmbərimiz buyurur. Qəlb Allahın hərəmidir. Baxın, hətta cənazə namazında, məyyit namazında insanın qıçı, qolu olduqda təklikdə ona namaz qılınmaz. Amma qıç, qol, baş olmadıqda təkcə sinə nahiyəsi olarsa, o zaman cənazə namazı vacibdir. Demək, bu sinə qəlbin olan yeri çox mühüm və önəm kəsb edir. Həzrəti Musa Peyğəmbər Allahdan istəyərdi. Allahım məşri, Allahım, mənim sinəmi genişləndir və mənim dilimdə olan dücünü, uşaqlıq cərəyanı bilirsiniz, kahinlər, sahirlər Firona xəbər vermişdi ki, sənin məmləkətində, vilayətində bir oğlan uşağı dünyaya gələcək, böyüyüb səni taxtı, tacı əlindən alıb səni də yerlə yiksan edəcək. Kahin və sahirlərin bu sözündən sonra Firon əleyhilləhnə vəl əzab hər o hamilə olan evdə bir gözətçi qoyardı. Elə ki, uşaq dünyaya gəldi, oğlandısa elə orada qətlə yetizdirərdi. Çünki kahin və sahirlər xəbər vermişdir, bir oğlan uşağı dünyaya gəlib sənin taxtı, tacı, tarımar edəcək, yerlə yeksan edəcək deyə. Bu məlun əleyhillərinə vəl əzab saysız qətlamlara imza atmış. Uşaq körpələr, hansı ki oğlan dünyaya gələrdi, orada da yerindəcə qətlə yetirərdilər. Amma izâ arad Allah li şeyin kun fəyəkun. Suri Yasin ayə 8-dədir ki, amma Allah nəyin olmasını istəyərsə o olmasını iradə etməsi həmin olar. Ol dedikdən sonra olması zamanca gecikməsidir. O bizlərə nisbətdədir, dedikdən sonra həyata keçər. Amma Allahın iradəsi
eyni o işin həqiqətidir. Yəni, dedikdən sonra olar, bu zamanca gecikmə anlamına gəlir. Allah əgər onun olmasını izah aradadlahi şeyin, Allah bir şeyin olmasını iradə edərsə, kun fəyəkun. Əlbəs ki, onun olmasını iradə etməsi, həmin bir şeyin olmasının baş verməsi anlamındadır. Allah Həzrəti Musanı elə Fironun öz evində böyütdü. Çünki Fironun xanımının Asiya xanım, Həzrəti Musanın dost doğma xalası idi. Əlbət bu cərəyanı danışmaqda məqsədim, bu ayədə olan Allahım mənim sinəmi genişləndir və dilimdəki olan dücünü aç, bu dücün nə idi? Həzrəti Musa Peyğəmbər bizim öz dilimizdə desək, kəkəliyərək danışardı. Baxmayaraq, Kəlimullah idi. Peyğəmbərlər içərisində Turi Sinada Allahla birbaşa danışan, amma fəsih, bəlif danışığa sahib dövürdü. Kəkəliyərək danışardı və insanlar çevrəsində olanlar onun sözünü tam aydın şəffafçasına başa düşməzdi. Odur ki, qardaşım Harunu mənə Suri Tahadadır, vəzira, mənə köməkçi. Çünki bəzən görürsən, bir lal insanın yanında biri çoxdan olanda onun elə bütün işarətlərindən o anlayır. Və yaxud da lalın dilin anasını anlayar deyə məşhur belə bir zərbi məsəlimiz var. Kəkəliyən insanın yanında olan qardaşı, ailəsi o hansı sözü nə mənada dediyini onlar daha gözəl bilər. Və qardaşı Harunu özünə vəzir istəyərək, köməkçi istəyərək ki, Allahdan istəmişdi. Həzrəti Musa Peyğəmbər əlqissə əlqərəz dünyaya gəlir və Asiya Həzrəti Musanın bacısı olduğundan bir müddət onu gizlətməyə müvəffəq olurlar. Amma kahin və sahirlər o nücum rəml cəfir elminə, ülum-i riyaziyyə ilə bu uşağın artıq doğulub və yaşadıq xəbərini Firavuna verirlər və evləri axtarmağa başlayırlar. Çox xülasə bir şəkildə məhz dilimdəki düzünü aç kəlməsini izah edəm deyə bu hadisəni danışdım. Və axtarışa başladığıda Həzrəti Musanın anası xəbər tutur, Asiya xəbər yollayır xalası ki, artıq şəhəri gəzirlər, daha biz gizlətmə fürsətimiz, imkanımız olmur. Onu bir sandıqçanın, yerləşə biləcək bir sandıqçanın, taxtadan olan bir sandığın içərisinə Həzrəti Musanın anası qoyur və Nil çayına atır. Uzun bir cərəyan hadisədir. Həmin anda çayın kənarında Firon olarkən gözətçiləri və ətrafında olanlar bu sandıqçanı görürlər və açırlar içərisində bir oğlan uşağı. Saraya gəldikdə Firon qətlə yetirmək istədikdə Asiya xanımı bilir ki, bu bacısının qızı, bacısının oğlu həmin o uşaqdır ki, bir müddət gizlədib saxlaya biliblər, amma daha qüdrət imkan əldə yox saxlanmağa və orada qətlə yetirmək istədikdə o hadisə xanımı söylüyür, bu məsumdur, bu körpədir, bir müddət saxlayaq deyə o zaman deyir, bir tərəfə qızıl, bir tərəfə od qoyacam. Əgər qızla tərəf getmiş olarsa, qətlə yetirəcəm, o da tərəf getmiş olarsa, saxlayacam. Təbii ki, odun hərarəti uşaq çəkinər. Qızıl daha da zinətli, cazibədar və cəlbedici olduğu üçün ona tərəf gedər. Bu mütləq əqil və məntiqlə qızla gedəcək mümkündür, nəinki odun səmtinə. Amma Allah az öncə qeyd etdik, bir şeyin olmasını iradə etməsi həmin o şey baş verər.
Həzrəti Musa Peyğəmbər uşaqkən Allahın təbii ki, bir xüsusi inayəti lütfü qızıl istiqamətinə getdikdə Allah onu yanar, oda, közə doğru yönəldər və uşaqkən o közə əl atıb ağzına apardığından uşaqlıqdan həmin o andan dili pəltək olaraq, yanaraq pəltək qaldığından və Firon əleyhillərini vəl əzab şər kəsmişdi ki, əgər o da közə doğru getmiş olsa mən dəyməyəcəm, toxunmayacam, həmin o andan artıq amanda qalır. Həzrət Musanı Allah Fironun sarayında böyüdür, başa çatdırır və sonda ilə Həzrət Musanın o möcüzəvi şəkildə Firona qələbə çalması və o məzlumların haqqını bərpa etməsi ki, oxuyub və eşidibsiz bunları. Məhz o kəlmədədir ki, Allahdan istəyən Rəbbi şəhli, sadri, ey mənim Allahım, mənim sinəmi genişləndir. Vahlül uqdətən min lisani, mənim dilimdəki bu dücünü aç, yafqahu qovli, insanlar mənim sözümü başa düşsünlər. Yəni, həqiqətdə birinin sinəsi geniş, dilində də dücün olmasa, Allahın dinini təbliğ etsə, insanlar gözəl şəkildə onu başa düşər. Və biz də duamızda istəyirik ki, ey mənim Allahım, sənin qarşında itaətkar və təvazukar olanların tövbələrində olduğu kimi məni qərarlaşdır. Bi əmanikə, ya əmanın xaifin, sənə and verirəm, sənin o qorumağına, ey qorxanların son xilaskarı, qorxanların son ümidi. Baxın, həqiqətdə bizim etdiyimiz günahlara görə Allahdan başqa bizi bağışlayan bir varlıq yox. Əmirül müminin əleyhissalamın dualarında var. Mövlayə, ya Mövlay, əntəl xaliq və ənəl məxluq, ey mənim ağam, ey mənim yaradanım, sən xaliqsən, mən məxluqam. Sən yaradansan, mən yaradılanam. Həl yərhəmül məxluqə illəl xaliq. Mənə də görün, yaradana, yaradılmışa, yaradandan başqa kömək və rəhm edən başqa bir varlıq ola bilərmi? Allahım, sən yaradan, mən yaradılmış. Yaradılmışa, yaradandan başqa kömək edə bilən başqa bir varlıq ola bilərmi? Yəni, Allahım, mən əqidəm etiqadım budur ki, mənə yalnız və yalnız mən yaradılmış, sən yaradan olduğundan köməyi sən edə bilərsən. Əntəl qavi və ənəz zəif, həl yərhəmü zəifə illəl qavi. Allahım, sən mütləq güc, qüvvət, qüdrət sahibisən. Mənsə zəif, çarəsiz və gücsüz bir qulam. Məyər gücsüz və çarəsizə, güclü və çarəlidən başqa bir varlıq yardım edə bilərmi? Odur ki, biz bunları düşündüyümüzdən sonda məhz yönəlirik o Allahın qüdrətinə, onun yardımına. Və duanın sonunda da buyurur, Bi əmanikə, ya əmanil xaifin, sənə and verirəm öz amanına və qorumağına, ey qorxanların son xilaskarı, son ümidi. Peyğəmbər oğlu, Peyğəmbərə sələvat zikr edək. Əlbət, bugün şəri hökum qeyd eləmirik İmam Həsən əleyhissalamın o kəramətindən və həyat tərzindən xülasə bir şəkildə izah verib və sözümü bununla tamamlayıram. Doğrudan bugün çox xoş bir gün, nurun nura qaçışdığı bir gündür. Bir tərəfdən Mahi Ufrandır, Allahın bağışlanmaq aydı, Şahrullahdır.
rəhmət, bərəkət, məğfirət dolu olan bir ay və üstəlik bir məsumun və behişt cənnət cavanlarının ağası olan İmam Həsən əleyhissalamın doğum günüdür. Doğrudan sevincli bir gündür və İmam-ı Zəman əleyhissalamın təbəssümlü günləridir. Allahdan diləyək, Allah bütün məsumlarımızı dərk edib onların haqqını olduğu kimi tanımağı bizlərə nəsib etsin. Bildiyimiz kimi, İmam Həsən əleyhissalam Əmir-ül-Müminin Əli əleyhissalam və xanım Zəhra salamullah əleyhanın ailəsində ilk övlad olaraq dünyaya gəldiyi üçün onların bu övladla bağlı ilk sevincləri idi. Əlbət, insanın istənilən vaxtda neçənci övladının olmasına baxmayaraq insanın sevincinə səbəb olar. Amma gəlin açıq və səmimi etiraf edək ki, ilk övladın sevinci tam başqa olar. Çünki evliliyə qədər qurduğun xəyallar, arzular və evləndikdən sonra bir neçə il əgər övlad həsrəti ilə yaşayırsansa, övladın dünyaya gəlməsi təbii ki, illərin arzu və xəyallarının həyata keçməsi anlamını, mənasını daşıdığı üçün daha da sevincli, daha da təbəssümlü. Allahdan diləyək, məhz bu ay və bu gün və məsum imamımıza xatir o sevincin arzusunda, həsrətində, intizarında olan ailələrə Allah oğul qız fərq eləməz, əməli salih və salim övlad nəsib etməklə o ailələri sevindirsin inşallah. Əlbət, İmam Həsən əleyhissalam elə uşaqkən İmam Hüseynlə ikisi bir yerdə bir məqama çatmışdılar ki, Peyğəmbərimiz minbərdə xütbə edərkən belə onlar məscidə daxil olduqda sözünü kəsər, onlara doğru gedər və ayağa durardı. Hətta bəzi səhabələr Peyğəmbərə irad edərdilər ki, Ya Rəsulallah, onlar uşaqdır, bizim yaşımız hara, onların yaşı hara, sən bizimlə söhbət etdiyin halda, amma az yaşlı körpələr orta məclisə, məscidə daxil olduqda sən onların ayağına qalxırsan, durursan, Ağa Rəsulullah buyurardı, fəqət əmərəni Rəbbi. Mən özüm etmirəm, Rəbbim mənə əmr etdiyini mən icra edirəm. Yəni, uşaqkən İmam Həsən və İmam Hüseynin Peyğəmbərimiz onlar məscidə daxil olduqda ayağa durardı. Mən bu nöqtələri bir neçə nöqtə deyirəm ki, bilək və fərqinə varaq bugün necə bir şəxsiyyətin doğum gününü, necə bir şəxsiyyətin mövlud gününü yaşamaqdır. Həqiqətdə özüm üçün deyirəm, dilimdə nə o qüdrət yox, bu şəxsiyyəti, İmam-ı Məsumu, behiş zamanlarının ağasını vəsf edə biləm. Nə o düşüncə şuurum yox ki, onun o ali məqamını, ali dərəcəsini dərk edə biləm. Yəni, dilim ifadədən, əqlim şuurum düşüncədən çox aciz və qüsurludur. Onlar bizim ifadə və düşüncəmizin fövqündə duran bir varlıqlardır. Məhz Peyğəmbərin bunlara verdiyi dəyər o dəyərdir ki, adətən az yaşlı körpəsi olan, övladı, nəvəsi olan böylərim, atam yaşında olanlar var, onlar daha gözəl bilən, ya gənc ailə qurmuş qardaşlarımız və bizi izləyən bacılar daha gözəl bilərlər, adətən oğlan uşaq, qız uşaq fərq eləməz. Namaz qılarkən, görərsən səcdiyə gedəndə, o az yaşlı körpələr üçün biraz maraqlı olar o hal səcdiyə gedmanı. Görərsən atalarının, analarının, nənə babalarının kürəklərinə atılarlar. Peyğəmbərimiz səcdiyə getdikdə, İmam Həsən və İmam Hüseyn əleyhimussalamlar Peyğəmbərin kürəyinə çıxdıqda
Ağa Rəsulullah səcdəni o qədər uzadardı ki, ta onlar könül xoşluğu ilə Peyğəmbərin kürəyindən düşələr. Və İmam Həsən əleyhissalam Əhl-i Beyt əleyhimussalamlar içərisində Kərim ləqəbi ilə, yəni çox səxavətli, düzdür İmam Həsənin Müctəba da deyərlər, amma Kərim ləqəbi də məşhurdur. Çünki İmam əleyhissalam 3 dəfə Allah yolunda öz malını sıfırlamış. Yəqin ki, 3 dəfə Allah yolunda malın sıfırlanması nə demək, hamımız başa düşürük. Yəni, hər nəy vardısa Allah yolunda keçib, malını sıfırlayıb 3 dəfə. Və bir imamdır ki, 24 bəzi tarixi mənbələrə görə 25 dəfə piyada həccə müşərrəf olub. Ayaq yalın, amma tək qalan imam idi, sərhərdi. Çünki səxavətindən bir nümunə deyəm və son tənha qaldığı ilə də sözümü bitirəm. İmam əleyhissalam çox səxavətli idi. Hətta tarixdə yazıblar, 14 məsumun tarixi adlı bir kitab var, Tarixi Cahardəyi Məsum. 413-cü səhifəsində bu danışdığım və 414-də qeyd olunub. Bir gün İmam Həsən əleyhissalam əyləşmişdi və süfrə kənarında təam edirdi, xörək yeyirdi. Bu zaman bir it, yəni kənardan həzrətə baxaraq dayanır və həzrət hər ağzına apardığı tikədən o itə də atardı. Hər o tikəşi götürür ağzına apara, həmin tikədən itə də atardı. Bir qədər keçdikdən sonra bir kişi Yəbnə Rəsulillah, ey Allahın Rəsulu deyərək icazə versən, mən iti uzaqlaşdırım, qovum, kənarlaşdırım deyə həzrət buyurdu ki, dəymə, mən Allahdan həya edirəm. O, baxa-baxa ona vermədən özüm yiyən və ya Allah verdiyindən onu qovan, ona verməyən tək özüm yiyən. Yəni, hətta çölün heyvanlarına belə onlar bu qədər lütfikar, bu qədər mərhəmətli bir insanlardılar. Onların bütün davranışları doğrudan bizə nümunədir. Amma İmam əleyhissalam bildiyimiz kimi tənha qalmışdı. Tənha qalmışdı o mənada ki, Muaviyə əleyhillənə vəl əzab pulla, muzdurluq olaraq imamın çevrəsində olanları pulla satın alardı. Həqiqətdə Peyğəmbərimiz buyurdu, səyəti zamanun ələnnas, bir vaxt gələcək insanlarda bu farklar, hallar baş verəcək. Dinuhum da rahinuhum. Bir zaman gələcək onların dinləri onların pulları olacaq. Yəni, pul qarşılığında dinləri satın alınacaq. O dövrdə də olub, bu gündə elə o təkvirçi xəvaric, bu vəhabilər, İslamın qara ləkələri məhz elə Peyğəmbərimizin pul qarşılığında dinlərini satan toplumlardılar. Baxırsan, ata-ana əqidi olaraq Əhl-i Beytin tərəfdarı, Əhl-i Beytin davancısı, amma nəsildən, tayfadan biri çıxır Əhl-i Beytə düşmən. Bu dinuhum, darahinuhum bir zaman gələcək onların dinləri, onların pulları qarşılığında satın alacaq, dəyişdiriləcəyin bariz nümunəsidir. İmam Həsən əleyhissalam 3 dəfə sərkərdə təyin etdi. Ordu yığdı, komandan, başçı olaraq, amma 3 dəfə də, üçündə də ən güvənib yaxın ordunu təslim etdiyi ordu başçısını pulla satın aldı və sonda İmam əleyhissalam ordu baxımından tək və tənha qalmışdı. Və sonda İmam yalnız sülhə,
imza atma, saziş imzalamaq məcburiyyətində qaldı. Düz orada bəndilər vardı ki, imamın tərəfdarlarına toxunulmayacaq. Beytulmaldan yığılan puldan onlara da veriləcək. Amma razılaşılsa da, imza atılandan sonra Muaviyə əleyhillənə vəl əzab elə məktubu oradaca cırıb atdı. Amma imam müminlər və müsəlmanlar xar olmasın deyə, onlar dinlərində qalsın deyə, daha çox qətliamlara yol verilməsin deyə imza etmişdi. Amma həzrətin çevrəsində olan insanlar və müminlərdən içərlərində bilirsizmi imama necə salam verərdilər? Əssəlamu aleykə, ya muzillən müminin, salam olsun sənə, ey müminlər xar edən kişi. O imam ki, Peyğəmbər haqqında behiş cavanlarının ağası deyərək, mübahilədə biz oğlanlarınızı əbnəənə və əbnəəkum deyərək, Peyğəmbər öz övladları və o şəxslər ki, o imam içəri girdikdə, məscidə daxil olduqda Peyğəmbər ayağına qalxardı, salam verəndə deyərdilər, Əssəlamu aleykə, ya muzillən müminin, salam olsun sənə, müminlər xar eləyən kişi. İmam üçün bu söz gör, nə qədər ağır olar. Nəvəl, amma bax imamın səbrinə, İmamın təmkinlə onlar hər elə salam verdikdə imam deyərdi. Mən sizin bu sözünüzə, bu düşüncənizə görə sizlə özüm arasında Allaha hakim qərar verirəm. Və Allahdan istəyirəm ki, qiyamət günü sizlə mənim aramda hakim olsun, hökum versin. Mən İmza atmaqla, sülh saziş razılığını etməklə mən səhvəm, ya siz salam olsun müminləri xar edən kişiyə deməklə siz səhvsiz. Mən yalnız sizlə özüm aramda Allaha hakim qərar verirəm ki, hansımızın düz, hansımızın səhv olduğunu Allah bizim haqqımızda qərar versin. Allahdan diləyək, Allah bu ayı, bu açılan səhəri bizə düşərli, bərəkətli qərar versin inşallah. Ağamız İmam Həsən əleyhissalamın mövludunu ömrümüzün, sabahımızın, günümüzün ən bərəkətli ömrü, günü, sabahı qərar versin inşallah. Allahdan diləyək dünyada ağamızın ziyarətini, övbada şifayətini bizlərə nəsib eləsin inşallah. Muhammed o al, Muhammedə üç uzalı Muhammedi səlavat seçilələ. Allahümme salli ala Muhammed ali Muhammed. Allahümme inni a'udhu bika min al-hammi wal-huzn wal-'ajz والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال اللهم إني أعوذ بك من الهم والحزن والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال اللهم
والعجز والكسل والجبن والبخل وضلع الدين وغلبة الرجال. اللهم